Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, hörmətli dinləyicilər. Bakıda 14:54-dür və bugün dekabrın 24-üdür. Asar Radionun 5 yaşı tamam olur. Bəli, artıq 5 ildir ki, dinləyicilərin qulağını oxşayan Asan Radionu qısaca belə xarakterizə etmək olar. Çətin xəbəri asan təqdim edən radio. Dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə FM dalğası eyni zamanda işğaldan azad olunan ərazilərdə. Daha dəqiq Şuşada dinlənilən ilk radio kimi adını tarixə yazdı. Tarixə yazılan həm də Asan Radionun 44 günlük vətən müharibəsinin iştirakçısı olmasıdır. Qarabağda, Şuşamızda səslənən ilk radiodur. 44 günlük informasiya müharibəsinin iştirakçısıdır. Biz Qarabağnamə layihəsinə başladıq. Bizim torpaqlarımız hələ işğalda idi. Bu il başladıq. Və layihə efirdə gedə-gedə yeni buraxılışlar təqdim oluna-oluna artıq bizim də ritorikamız dəyişməyə başladı və layihə indi başa çatdı bu mövsümde. Qələbə ilə bitdi. Bu çox xoş bir hissdir. Bu proyekt Qarabağnamə adı ilə olan layihə təsəvvür edin nə dərəcədə bizim üçün şərli oldu, uğurlu oldu. Eyni zamanda bizim üçün çox vacib məqam ondadır ki, biz həmişə prioritet tutmuşuq Qarabağ mövzusunu, biz həmişə cəbhə bölgəsindən xəbərlər çatdırmışıq, biz həmişə funksiyamızdan artıq sanki işlər görmüşük. Cəbhə bölgəsinə səfər edən, işğaldan azad olunan torpaqlardan xəbərlər çatdıran Asan Radio bu işdə də ilkə imza atıb. Radio bugün həm də dövlət qurumları, beynəlxalq təşkilatlar və aparıcı şirkətlərlə əməkdaşlıq edir. Biz Əmək və Hani Sosial Müdafəsi Nazirliyi ilə birgə layihələr, verilişlər hazırlayırıq. Həmçinin xidmətlərlə bağlı çətin suallara asan cavablar veririk. Bir sual, bir cavab rubrikasını həyata keçiririk. Bundan başqa dini komitə ilə birgə layihəmiz var. Bizim beynəlxalq əməkdaşlıqlar çərçivəsində Avropa İttifaqı ilə həyata keçirdiyimiz Avropada san verilişini mən qeyd etmək istəyərdim. ABŞ-ın Azərbaycandakı səfirliyi ilə Hello America proqramımız var. Onu qeyd edərdim. BMT-nin Azərbaycandakı nümayəndəliyi ilə BMT 75 layihəsini həyata keçirdik. TRT radiosu ilə bizim bir yaxşı layihəmiz var. Radio Körpə qururuq. Təbii ki, bu da Azərbaycan-Türkiyə birgə dostluq, qardaşlıq münasibətlərini daha da birləşdirmək məqsədi güdürür. Bu da hər həftə verişimiz yayımlanır. Hər zaman dinləyicisinə zövqlü milli və dünya musiqiləri təqdim edən Asan Radio, Asan Xəbər, 100 FM-də 100 saniyə xəbər, xüsusi buraxılışları ilə ən son xəbərləri də operativ çatdırır. Asan Radionu digərlərindən fərqləndirən əsas xüsusiyyət onun həm də xəbər istehsalçısı olmasıdır. Biz özümüz həm də xəbər istehsalçısıyıq. Məsələn, mən özüm və digər əməkdaşlar hər birimiz müxtəlif tədbirlərdə, müsahibələrdə özümüz iştirak edirik. Məncə, radiolar arasında bunu, hətta biz yeganə radioyuq ki, bunları edirik və xəbəri istehsal edirik, onların reportajlar hazırlayırıq, efirə operativ şəkildə dinləyicilərimizə çatdırmağa çalışırıq. Həmçinin bizdə digər bir xüsusiyyətimiz isə dinləyicilər və dövlət qurumları arasında körpü rolunu oynayırıq deyə bilərəm. Bizdə asan yardım layihəsi var, məsələn. Dinləyicilərdə hər hansısa bir problemi varsa, hər hansısa bir vətəndaşın, hər hansısa bir bu problemi həll etməkdə çətinlik çəkirsə, bizə müraciət edir və biz onun problemini həmin quruma yönəldirik və problemin həllinə çalışırıq. Düşünürəm ki, dinləyicilər özü öz sualını birbaşa dövlət qurumuna, dövlət qurumunun rəhbərliyinə bizim vasitəmizlə verə bilir və problemini həll edə bilir. Bütün yaş qrupları arasında dinləyiciləri olan Asan Radio əskərlər arasında da populyardır. İşğaldan azad olmuş Cəbrarovun Balyan kəndinə, Asan Radioya, Azərbaycan əsgərinə salamlar, peşəsiniz mübarək. İşğaldan azad edilmiş Xocavənd rayonunun Adrut qəsəbəsindən Asan Radioya, Azərbaycan əsgərindən salamlar, 5 yaşınız mübarək. İşğaldan azad edilmiş Zəngilan rayonundan Asan Radioya, Azərbaycan əsgərindən salamlar, 5 yaşınız mübarək. İşğaldan azad edilmiş Qubadlı rayonundan Asan Radioya, Azərbaycan əsgərindən salamlar, 5 yaşınız mübarək. İşğaldan azad olunmuş Şuşa şəhərindən Asan Radiosuna, Azərbaycan əsgərindən salamlar, 5 yaşınız mübarək.
Biz də bütün təbriklərə qoşulur, həmkarlarımıza gələcək fəaliyyətlərində uğurlar arzulayırıq.